Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində bütün təhdidlərə qarşı multikulturalizm və dini harmoniyanın təmin olunması adlı dəyirmi masa keçirilib. Tədbirdə Los Angeles'dan ölkəmizə gələn bir qrup dini icma rəhbəri iştirak edib. Səfərin məqsədi Azərbaycanın multikulturalizm sahəsindəki təcrübəsi ilə daha yaxından tanış olmaq, məcburi köçkünlərin təhlükəsiz qayıdışı layihəsi çərçivəsində regionda təhlükəsizlik və sabitliyin təmini və digər məsələlər üzrə əməkdaşlıq üçün müzakirələr aparmaqdır. Qonaqlar Ağdam və Şuşaya səfər ediblər. Azərbaycanın multikulturalizm çağırışlarının əksinə olaraq regionda başqa xalqların hansı vandalizmi törətdiyini, Azərbaycanda dini abidələrin məhv olunduğunu, yandırıldığını, orada heyvan saxladığının şahidi oldular, öz gözləriylə bunun şahidi oldular və özlərinin də bildirdikləri ondan ibarətdir ki, həqiqətən də eşitdikləri bu qədər deyil idi. Mən bu cür dinçliyin hökm sürdüyü bir ölkədə olmaqdan çox məmnunam. Bizim nümayəndə heyətində həm ravinlər, həm xristiyan, yepiskop və keşiş, həm də müsəlman din xadimləri var. Biz eyni zamanda Qarabağa, işğaldan azad olunmuş torpaqlara səfər etdik. Oradakı dağıdılmış şəhərləri, kəndləri görmək çox ürək ağrıdıcı idi.